Yanvarın 11-də İcraiyyə Komitəsinin iclası keçirilməli idi Gəncədə, həm də Gəncə Futbol Akademiyasının açılışı olmalı idi, amma mətbuatdan oxuduğumuz məlumata görə AFFA prezidenti həmin ərəfədə xəstələndi və ona görə də o tədbir təxirə salındı. Bugün bilirsiniz, nəinki yığma komandaya baş məşqçi axtarışı ilə bağlı müəyyən mübahisələr, müəyyən fikirlər səslənir. Eləcə də AFFA prezidentliyi uğrunda da sanki bir mübarizə başlayıb. Bir neçə qruplar AFFA prezidenti olması uğrunda mübarizə aparırlar. Bilirsiniz, çox qəribə bir mənzərə yaranır. Hardansa kimsə təyin olunur AFFA prezident və təbii ki, təyin olunduğu qurum sponsorluq eləyir AFFA Futbol Federasiyasına. Amma nədənsə bizdə, Azərbaycanda belə bir fikir formalaşıb ki, futbol mütəxəssisləri AFFA-ya rəhbərliyə eləyə bilməzlər. Bu çox bilirsiniz, çox qəribədir, çox acınacaqlı bir vəziyyətdir. Elə bir fikir formalaşıb ki, futbol mütəxəssisləri savadsızdırlar, onların təşkilatçılıq qabiliyyətləri yoxdur. Axı, kimə şans vermişsiniz bu illər ərzində ki, 90-cı il, 91-ci ildən bəri kim şans alıb ki, futbol mütəxəssisi, futbol veteranı? Mən hesab edirəm ki, bəli, razıyam, var, onların sıralarında savadsızları da var, zəifləri də var. Amma bunu hamıya şamil etmək olmaz. Bugün çox savadlı, çox işinin öhdəsindən gələ bilən... Ən azı Xəqani müəllim, AFFA-da işləyən müxtəlif strukturda olan insanlar ən azı əvvəlki keçmiş futbolçular, futbolu bilənlər olmalıdır. Nurlan, niyə də AFFA-nın prezidenti ilə keçmiş futbol veteranı olsun? Niyə də olmasınlar? Baxın, mən elə belə bir misal çəkim. Xorvatiyada məşhur futbolçu David Şükür, Bolqarstanda Mikhailov, Gürcistanda Koybiyaşvili, Moldovada Çibanı, Polşada Bonik, Ukraynada indi Şevçenko hazırlaşır prezident olmağa. Görsünüz, hamısı keçmiş məşhur futbolçulardır. Bizim də məşhur futbolçular var da. Niyə onlardan kimsə AFFA-ya prezident təyin olunmasın? Baxın, onsuz da o sponsor öz pulunu xərcləyir bəyən AFFA-ya prezident seçiləndə. Qoy ilə futbol mütəxəssisi, futbol veteranı prezident təyin olunsun və həmin o hansısa bir təşkilat sponsorluq eləsin də, güya ki, o təyin olunan prezident öz cibinin pulunu xərcləyir. Deyirlər ki, onların həmin o futbol veteranları mütəxəssisinin pulu yoxdur. Məgər onlar öz pulunu xərcləyir. Ona görə də mən hesab edirəm ki, bu qarşıdan gələn o prezident seçkilərində futbol veteranlarının, futbol mütəxəssislərindən mütləq öz namizədliyini təqdim eləməlidir və nəhayət bir dəfə şans verilməlidir futbol veteranlarının, futbol mütəxəssislərinə ki, AFFA-ya rəhbərlik eləsin.